Arxa çəkəndir bu. Hə. Mən çəkmişəm, gözləyər azıq. Allah hər ağləsin. Bu çəkmiyor ki. Baxma, nə yenə. Bəlkə eləsən axşam maşın gedəndə, maşın gedəndən sonra şəkil lazım olur. Oy Allah, gelmişdim. Bir tane, bura patladı. Bu da bu divar patladı, açdı. Ha? Yox, heç bundan ev olandı. Allah, heç bunun bir dənəsi ələ gələndi. Bu otağın darışqa var idi, bunu mən çıxartdım axşam. Darışqa. Hə, bunun üstündə şey vardı, o mən çıxartdım. Buranı, hə, bunu üstünə su tökdü, su vurduq bura. Bir dənə şeyi, elma ilə imkan versin, mən bura çıxartacaqdım. Bura halı girməmişdim. İmkan vermədilər ki, yanasdan. Mən nə biləm, mən bu otağı mən qorudum. Bu otağı pajarlığına mən söndürdüm. Prosto içəri nətər girdi halı. Axırıncı evdir, baba. Buna bax. Hə, bir dənə şey salamat qalmıyor. Bir dənə, buranı sındırıb girdi. Mən bilsidim burada 4-5 xaltaları görmədim orada. Oradan baxdım, xalta görüb. Görsədim, mən bura qırıb girədiydim səhəri. Anda olsanlar, uşaqlar bir dənə him gözləyirdilər ki, girək.